işğalçıların mövqelərini tutan Ukraynalı hərbiçilər baş verənlərdən xəbərsiz olan Rus əsgərinə əsir götürüb. Görüntülər Telegram kanallarında yayılıb. Kadrlardan göründüyü kimi işğalçılar geyim və digər ləvazimatlarını ataraq mövqelərini tərk edib. Azad edilən mövqeyi yoxlayan Ukraynalı əsgər yatmış vəziyyətdə olan Rus əsgərini aşkarlayıb. Sözü gedən görüntüləri təqdim edirik. Доброго вечора, ми з України.